Qonaqlarımız, ilk öncə sizin hamınızı ürəkdən salamlayıram. Sizə həyatda möhkəm can sağlığı, mənalı ömür və firavanlıq arzulayıram. Bugünkü tədbirimiz dövrümüzün aktual və prioritet sahəsi olan istehlakçı hüquqlarının müdafiəsi və qida təhlükəsinin qorunması məsələsinə həsr olunur. İcazənizlə, bugünkü tədbirimizdə iştirak edən qonaqlarınızı sizə təqdim etməyə istəyirəm. Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinin məsul əməkdaşı Nəman Abbasov. Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi yanında anti-insan siyasəti və istehlakçıların hüquqlarının müdafiəsi dövlət xidmətinin sektor müdürü Yusif Məlim Hüseyin. Həmyerlimiz rayon icra hakimiyyətinin ictimai siyasi və humanitar məsələlər şöbəsinin məsul ikisi Fərid Məlim Bağızadə. Quba regional qeyri-hökumət təşkilatları təlim və resurs mərkəzinin direktoru Eynulla Məlim Xeyrullayev. Rayon polis şöbəsinin əməkdaşı polis polkovnik leytenantı Ramiz Tümüz yoldaş. Bugünkü tədbirimiz Azərbaycan Respublikasının prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyət dəstəyi ilə Şabran Şəhər İcmasının inkişafı üzrə təlim və resurs ictimai birliyinin təşkilatçılığı və Şabran rayon icra hakimiyyətinin mənəvi dəstəyi sayəsində həyata keçirilir. Biz bilirik ki, dövlətimiz vətəndaşların istehlakçı hüquqlarının qorunmasına, qida təhlükəsizliyinin qorunmasına diqqət və qayğısını heç vaxt əsirgəməmişdir. Müxtəlif satış mərkəzlərində keyfiyyətsiz qida məhsulları istehsal edən işbazlara qarşı kəskin mübarizə aparır. İnsanların keyfiyyətli qida məhsulları ilə təmin olunmasına nəzarət və tələbkarlığı həyata keçirilmələrinə Dövlət Dəstəyi Şurasının elan etdiyi bütün müsabiqələrdə iştirak edərək dalbadal üçüncü ildir ki, müxtəlif layihələr ilə müsabiqənin qalibi hesab olunur. 2018-ci ildir ki, layihəni ekologiya ilə ətraf mühitin mühafizəsi ilə bağlı olmuşdur. Deməli, bu sahədə də müəyyən işlər görmüşdür. Şəhərin cənub girişində 200 ədəd həmşə yaşıl Eldar Şamı ağac tiyiləri gətirib, əkmişik. Sonra rayonun 5 küçəsində, deməli, Şahin Bahadzadə, Zərifə Əliyeva, Xətai, Abbas Səhər və s. küçələrində məişət turlantılarını texnikanın köməyi ilə təmizlənib, daşınmasını təmin edəmişik. Və eyni zamanda ekoloji təşəbbüslərə dair, yəni bir neçəsini sadalayacağım, şəhərimizi təmizliyini qoruyaq, yaşıllıqları mühafizə edək, onlar təbiqətin ağciyəridir. Şabran şəhəri bizim ümumi evimizdir, şəhərimizin təmizliyini qoruyaq, yaşıllıqları mühafizə edək və artıraq. Belə olsa şəhərimiz daha gözəl və füsunkar olar. Bu mövzuda plakatlar qurmuşum. Görməmiş olmazsınız, bu yaşıl rəngli, təbiətin yaşıllıq rəngli olan yaşıl rəngdə plakatlardır. Məmmədana nəzər olacaq parkda, sonra bayraq meydanı ətrafındakı ərazidə, bir də ki, park var, o poeziya evinin arxasında, orada, bir də ki, icra hakimiyyətinin o qarşısındakı parkda biz həmin ekoloji təşəbbüslərə dair plakatlar vurmuşuq və bir də ki,
nədir o, uşaq yaradıcılığı mərkəzinin o kanal üstü ərazisi var. Orada güc şeylərlə əhatə olunmuş ərazidə biz təbliğat plakatları qurmuşuq. Bir neçə idarə müəssisə və təşkilatlarda ekoloji təşəbbüslərə dair maarifləndirici tədbirlər. Əlbəttə ki, bu gün keçirdiyimiz bu tədbirlərin heç biri insanlardan təsirsiz ötüşmür. Onların bu sahədə lazımi bilgilərə malik olmaları üçün belə bir maarifləndirici tədbirlərin həyata keçirməsinin müstəsna əhəmiyyəti var. Bu iki tədbirimiz də görürsünüz də istehlakçı hüquqlarının və qida təhlükəsinin qorunması günün vacib tələbidir mövzusundadır. Biz bu layihəni irəli sürməyimizin hansı zərurətdən irəli gəlmişdir? Sual oluna bilər ki, nəyə görə biz bu mövzuya müraciət etmişik? Ona görə müraciət etmişik ki, gündəlik həyatımızda, mətbuatda, televiziyada şahid oluruq, görürük, eşidirik. Qida zəhərlənmələri son vaxtlar əhali arasında geniş büsət alır. Mağazaların qabağında qarpız, yemiş, digər kənd təsərrüfatı məhsulları satılır. O məhsullar günəş şüalarının, yandırıcı şüalarının təsiri altında müxtəlif deformasiyalara məruz qalır. Onun tərkibində kimyəvi maddələrin, toksiki maddələrin aktivliyinə səbəb olan nədən olur? Deməli, ev şəraitində kustar üsulla, primitiv üsulla hazırlanmış, hissə verilmiş balıq və balıq məhsulları. Yəni, bu zəhərlənmə halları. Sonra şadlıq saraylarında gedib otururlar toy məclisində, stollara düzülüb cürbəcür ləzzətli təamlar. Nəfsimiz çəkir, həmin o ləzzətli təamlardan həzm rabiyədən keçiririk. Ancaq fikirləşmirik, sonradan məlum olur ki, pəs filan şadlıq sarayında 6 nəfər, 5 nəfər, 10 nəfər İnsan zəhərlənib, xəstəxanalara yerləşdirilib, vəziyyəti ağırdır, orta ağırdır, müalicə olunub, evə buraxılıb və ölüm halları da istisna olunmur. Ona görə də biz aldığımız qidalara, qəbul etdiyimiz qidalara son dərəcə ehtiyatla yanaşmalıyıq. Ticarət şəbəkələrinə gedərkən, mağazalara gedərkən, bazara gedərkən birinci növbədə aldığımız qida məhsullarının istehsal tarixi, yəni nə vaxt istehsal olunur. İkinci, yararlılıq müddəti, nə vaxta qədər bu qida öz keyfiyyətini saxlayıb, yəni istifadə üçün yararlıdır. Üçüncü, saxlanma şəraiti. Dördüncü, sanitar, gigiyenik tələblərə uyğunluğu olmaması. Yəni, gedib görürük ki, qənddir, pəsokdir, çörəkdir, tozun, torpağın içində. Sılağa gün televizorda da müşahidə elədik. Üstü açıq, necə deyirlər, elələr, Bartovoy maşın, çörək daşınır. Üstü açıq, açıq hava şəraitində çörək daşınır. Deməli, atmosferdə olan bütün toz təbəqəsi, bakteriyalar, mikroblar, hamı çörəyin tərkibinə gedir. Biz də onu alıb həzm edirik. Ancaq buna barmaq arası yarar. Əgər biz sağlam və aktiv həyat sürmək istəyiriksə, birinci növbədə qəbul etdiyimiz qidaların keyfiyyətinə xüsusi fikir deyil. Bu, geniş, global əhəmiyyətli bir məsələdir. Bu məsələyə düzdür. Qida təhlükəsizliyi agentliyi, hamısını onların üzərinə atmaq düzgün deyil. Təkcə administrativ yolla, inzibati yolla bu məsələni həll etmək mümkün deyilər, qoşulmalıyıq. Hamılıqla bu mübarizə negativ hallara qarşı müharibə ilan etməli, yəni mübarizə aparmalıyıq. Belə olan təqdirdə bu negativ halların qarşısına sipər çəkilər. Təhlükəsizliyinə danışdım, istehlakçı hüquqlarının müdafiəsi o deməkdir ki, hər bir vətəndaş bazardan, ticarət şəbəkəsindən aldığı malın keyfiyyətinə zəmanət tələb etmək hüququna malikdir. Sən maraqlanmazsan, ay satıcı, ay sahibkar, sən bu malı belə verirsin. Zəhmət çək, bu malın keyfiyyəti haqqında mənə bildir, görür, mən bu nədir? Yəni, zəmanət etmək, tələb etmək hüququna malikdir. Və eyni zamanda bu, Azərbaycan Respublikasının qanununda öz əksini tapır. Sizin hüquqlarınız var, istehlakçı hüquqları.
və eyni zamanda qida təhlükəsinin qorunması sahəsində də vətəndaş cəmiyyəti mövqeyinə öz mövqeyimizi, prinsipal mövqeyimizi bildirməlisiniz. Diqqətinizə görə çox sağ olun. Bugünkü tədbirimizdə qonaqlarımız və hörmətli qonaqlarımız da iştirak edir və bu sahəyə baxan bizim sərişləri mütəxəssislərimiz var. Onlar da öz fikirlərini söyləməlidir, söyləyə bilərlər. Və sözü verirəm Azərbaycan Respublikasının qida təhlükəsizliyi agentliyi məsul işçisi Ləmə xanım Abbasova. Buyurun. Hamınızı salamlayıram, etiniz belə. Mən qida təhlükəsizliyi agentliyində çalışıram. Qida təhlükəsizliyi agentliyi haqqında sizə bu məlumat vermək istəyirəm. Qida təhlükəsizliyi agentliyi ölkədə əhalinin təhlükəsiz qida ilə təmin olması sahəsində fəaliyyət göstərir və fəaliyyətinə başlayıb 2018-ci ilin yanvar ayından öz fəaliyyət sahəsinə aid istehlakçıların hüquqlarının müdafiəsi, ölkədə təhlükəsiz qida ilə təmin olunmasının nəzarət olunması, ölkəyə gömrük sərhəd buraxılış məntəqələrindən daxil olan, ixal olunan məhsullar üzərində baytarlıq, fitosanitar və qida təhlükəsinin nəzarətini həyata keçirilməsi fəaliyyət sahəsinə aiddir. Növbədə onun üzərində etiket məlumatlarına diqqətlə fikir verin, etiket məlumatlarını oxuyun. Çünki məhsulun orada istehsal tarixi, yararlıq, son istifadə tarixi də qeyd olunur. Əgər müddəti bitmiş hər hansı bir məhsul görərsinizsə, o zaman ilk növbədə həmin o ticarət mərkəzinin sahibinə müraciət edin. Ola bilər, yəni o gözündən yayınsın, ola bilər məhsul çox olsun, görməsin. Yəni ilk növbədə, amma periodik olaraq belə hallarla qarşılaşarsınızsa, onda Qida Təhlükəsizliyi Agentliyinə məlumat verməyiniz xahiş olunur. Etiket məlumatlarında nəyə diqqət yetirməlisiniz? Sizə xüsusi bir məlumat verim. Etiket məlumatlarında məhsulun adı olur, onun istehsal tarixi olur, onun tərkibi olur. Elə ola bilər ki, hər hansı bir məhsula qarşı fərdi həssaslıq ola bilər sizdə, yəni allergik reaksiyalar falan ola bilər. Bu haqqında ona görə dəqiqliyi ilə onun tərkibini yoxlayın, oxuyun. Son saxlama şəraiti, məsələn, hər hansı bir məhsulun ola bilər ki, müddəti bitməyibdir, amma saxlama şəraiti düzgün olmasa, yəni soyuducuda saxlanılan məhsullar var ki, onlar soyuq şəraitdə saxlanılmalıdır. Onlar düzgün saxlanılmasa da korlana bilərlər. Məhsulu alarkən onun qablaşdırmasına da fikir verməlisiniz, yəni qablaşdırması pozulmasın. Cırıqlar, batıqlar üzərində hər hansı bir yerindən qopmalar olmasın. Elə məhsulları almaqdan imtina edin bir mənalı şəkildə. Sonra əgər tez xarab olunan məhsulların müşayiət edici sənədləri olmalıdır və onların saxlama şəraitində xüsusilə fikir verin ki, soyuducuda saxlanılan məhsul alasınız. Qış dövrünün gəlməyi ilə əlaqədar da məlumat verim ki, ən çox konservalar bu dövrdə alınır, konservləşdirilmiş məhsullar. Onları əldə edərkən fikir verin ki, qablaşdırmasının üzərində batıqlar olmasın, qablaşdırmasının qapağı qalxmasın. Əgər evdə hazırlanmış pomidordur, turşulardır, marinatlar istifadə edirsinizsə, onun rənginin şəffaflığına fikir verin ki, suyunda bulantılar olmasın, bunu bildirmək istəyirəm. Bizim hal-hazırda enerji içkiləri haqqında qanun layihəmiz hazırlanır və enerji içkilərinin zərərləri haqqında, yəni kifayət qədər eşitmişsinizsə də belə, yenə də çox adam enerji içkilərini çox populyardır gənclər arasında. Enerji içkilərinin tərkibinə bir sıra B qrup vitaminlər, kafein, maça kökü, guarana, taurin, belə amin turşular və vitaminlər daxil olur. Elə olur ki, məsələn, siz bir bankadan, elə insanlar var ki, da, hətta bir banka istifadə eləməklə yetərlənmir. Bir gündə 2-3 banka istifadə edirlər. Bu da gündəlik dozanı aşmaq deməkdir. Həm vitamin dozası, həm də ki, onun tərkibində olan yüksək dozada kafein həm qan dövranını sürətləndirir, həm mərkəzi sinir sisteminə təsir edir və öz növbəsində onun tərkibində olan bəzi maddələr var ki, onlar asılıq yaradır və siz daha günü-gündən daha çox istəyirsiniz onu istifadə eləmək. Bu həm depressiya səbəb ola bilər, yuxusuzluğa səbəb ola bilər, xüsusən axşam saatlarında qəbul olunduqda. Çalışın, enerji içkilərini qəbul eləməyin. Əgər bu həm sizin mərkəzi sinir sisteminə insipalopatiya qədər gətirib çıxara bilir.
sonra sizə yəni kifayət qədər qida təhlükəsizliyi agentliyi maarifləndirici tədbirlər də keçirilir. Həm məktəblərdə, həm Bakı şəhərində olan nəqliyyat vasitələrində və insanların daha çox keçdiyi yerlərdə billboardlar üzərində məlumatlar əks etdirir. Lakin siz də onu bilməlisiniz ki, biz qida təhlükəsizliyi agentliyi sizin iştirakınız olanda daha çox yəni siz məlumat verəsiniz bu pozuntular haqqında. Hər hansı hüquqlarınızın pozulduğu halları görərsinizsə, yəni yenə də deyirəm, ilk növbədə sahibkara müraciət edin. Əgər sahibkar bu halı aradan qaldırmazsa və sizin etirazınızı, sizin hüququnuzu təzədən təmin eləməzsə, onda bizim 1003 qaynar xəttimiz var, ora müraciət edə bilərsiniz. Mən təşəkkür eləmək istəyirəm bu gözəl tədbiri təşkil elədiyi üçün. Bu qida təhlükəsizliyi sahəsində, qida təhlükəsizliyinin maarifləndirilməsi, əhaliyə məlumat verilməsi sahəsində çox mühüm əhəmiyyətə malik olan tədbirdir. Təşəkkür edirəm hamınıza. Hörmətli tədbir iştirakçıları, bugünkü tədbirin rəsmi xarakter daşımaq.